Today is our staff's birthday. Let's sing. Happy birthday to you. Happy birthday to you. Happy birthday, happy birthday, happy birthday to you. Az gün mübarek, daha güzel. Az gün mübarek, Murat. 46 mübarek. 45. 45. 45. Bir yaş daha izinler. 48 Allah sənə can sağlığı versin, qardaş. Allah sənə bütün xoş arzularına çatdırsın. Xoşbəxtliyi, övladlarımın xoşbəxtliyini görəsən. Bəli, bəli, mən də qatılıram. Balalarımın soyuna gələ inşallah. Xeyirli günlərdən. Amin, amin. Kəsmirik. Doğrudan təmin kəsik. Kəsək, hələ, hələ. Kəsək, hələ, kəsək. Davay, davay, kəsdik, kəsdik. Bir şəkildə yoxla. Gücün çatmasa mən kömək edirəm. Kəsdik. Bir dəyə çalıram. Sonra növbəti müəllim də sözünü desin. Allah Nail müəllimə can sağlığı versin. Bütün xoş arzularına çatsın inşallah. Amin. Sağ olun, hər biriniz sağ olun. 45 yaşın düşərli olsun. Bəli, amin, bəli. Amin.